Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Muzlular Azərbaycan qorxusundan Ermənistanı tərk edə bilmirlər. Konkret az erməni mediasına istinadla xəbər verir ki, Xaçlar dəstəsinin könüllüləri Ermənistan hökumətinin binası yaxınlığında etiraz aksiyası keçiriblər. Onlara ödənişlər azaldılıb, gecikmələrlə verilir. Bundan başqa 44 günlük müharibədə iştirak edən bir çox erməni könüllüləri hələ də hərbi əməliyyatların iştirakçısı statusu almayıblar. Könüllülərin demək olar ki, 80%-nin evi yoxdur və indi kirayə haqqını ödəyə bilmirlər. Belə çıxır ki, könüllü döyüş vəziyyətində olarkən onun uşaqları evdən çıxarılır, deyə dəstənin komandiri Sargis Pogosyan bildirib. O, əlavə edib ki, könüllülər Müdafiə Nazirliyi qarşısında məsələ qaldırıblar, lakin onları hökumətlə əlaqə saxlamağa çağırıblar. Onun sözlərinə görə dostlarından bəziləri müalicə üçün getmək istəsələr də bunu edə bilməyiblər. Çünki Azərbaycanın tələbi ilə 44 günlük müharibədən sonra Interpol bazasındadırlar. Ümumilikdə 303 könüllü axtarışdadır. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.